tarihi bir günde Azərbaycan xalqına bu müjdəni vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Sən adlı odu var, bu torpağa bir sədaqət andı var. Aydınlıq dalğalandı, göy qırmızı yaşıl rənglər, qəlblər doldu sevinclərlə, Şuşa açdı qucağını. Zəfər bayramıdır bu gün qədimon, bu əziz günümüz daim var olsun. Yeni tarix yazan şanlı ordumun, qeyrətli orduna salamlar olsun. Dəmir yolu düşməni məful başını əzdi, düşmənlər Qarabağda daim qala bilməzdi. Vətən müharibəsində biz qələbə qazandıq, bu gün anı günüdür qəhrəmanlara. Bizə zəfər yaşatdı, igid oğullarımız, hər birini ayrı minnətdar xalqımız. Yaşa vətən çox yaşa, yaraşır zəfər sənə, alqış minkər aldır, zəfəri bəxş edər. Tarix yazdı igidlər, hamısı əzizimdir, 44 günlük müharibə şanlı tariximizdir. Zilimizin vətən abıstası var, önümüzün ateşi var, közü var, qələbəni qanımızla yazarıq, bu torpağın çeşitimiz var. İgidlər, hamısı əzizimizdir, 44 günlük müharibə şanlı tariximizdir. Zəfər xəbəri gəldi, noyabrın 8-i, xalqımız çox sevinir, yaşa Azərbaycan. Vaxt deyənlər, vaxt yanında asılar, tarix boyu sənə quru qazdılar, oğulların şanlı tarixi yazdılar, bu zəfərin mübarəkdir eynidir. Çox şükür bu günlərə biz qazanıq qələbə, həvəslə mən alıram bu şeirimi qələbə. Canlar əziz səni can, hey yaşa Azərbaycan, zəfər günün mübarək, çox yaşa Azərbaycan. Vətən eşqinə